Ириновский бегит харга деди. Царзадыр. Надо сказать, давайте выполнять. Отказывайтесь, тогда мы можем принять другую программу. А какую вы почувствуете? 4 часа утра 22 февраля. Я бы хотел, чтобы 22-й год был бы годом мирным, но я люблю правду. 75 лет говорю правду. Это будет год немирный. Это будет год, когда, наконец, Россия станет снова великой страной, и все должны заткнуться и уважать нашу страну. Иначе они нам заткнут рот и будут истреблять русских сперва в Донбассе, а потом в Западной России. Поэтому давайте в этом плане поддержим новые направления во внешней политике России. Побуду. Bu şovinist təfəkkürlüyü, bu xəstə təxəyirli insanlar Rusya boyda böyük bir dövlət, imkanı olan dövlət keçiriblər elə. Bunların diqqətlə etnik mənsubiyyətini araşdırsa, görəcəksiniz ki, bunların Rus xalqına heç fəaliyyəti yoxdur. Putin özünün də çox diqqətini araşdırsan, görəcəksən ki, onun da heç fəaliyyəti yoxdur Rus xalqına. Rus xalqı yazıq olub. Eynə bizim kimi. Azərbaycan xalqı kimi inanın mənə. Bizi də bizdən olmayanlar idarə edir. Uzun illərdir. Görə bu xəstə adam indi nə deyir? Здесь никто не примажется. Посмотрите мои выступления в декабре и в ноябре на различных политических массовках, тусовках. Я это и говорил, но своим языком. Как надо с ними разговаривать? Что нужно от них требовать? Не надо бряцать оружием. Надо сказать, давайте выполнять. Отказывайтесь, тогда мы можем принять другую программу. А какую вы почувствуете? 4 часа утра 22 февраля. Я бы хотел, чтобы 22 год был бы годом мирным, но я люблю правду. 75 лет говорю правду. Это будет год немирный. Это будет год, когда, наконец, Россия станет снова великой страной, и все должны заткнуться и уважать нашу страну. Hamısı Osmanlıdır və bizi sevməlidirlər, bizi hörmət eləməlidirlər. Əziz vətənlər, dəyərli dostlar, bu siyasətlə Ukraynaya girən Rus ordusunun deyilmədən əsker və zabitləri əsir götürdür, əsir düşür. Bir çoxu Ukraynanın rəşadətli qəhrəman ordusu tərəfindən kimlərin sırasında Azərbaycanlar da döyüşür. Çeçenlər də döyüşür. Dünyanın bütün xalqları Ukrayna xalqına bugün köməyə gəlibdir. Artıq dünya dərk edibdir ki, əgər bu şeytanın başı Ukrayna əzilməsə, bütün Avropa və bütün dünya böyük təhlükə düşəcəkdir. Azərbaycanın da taliyi, bizim xalqımızın da taliyi orada həll olunur. Ona görə biz əlimizdən yəni eləməliyik ki, bu məsələ, bu müharibədə Rusiya udussun, Rus rejimi udussun, Rus xalqı azad olsun. Təkrar edirəm, Rusiya udussun, amma Rusiya xalqı azad olsun. Bir daha buradan müraciət edirəm mən Rusiyada yaşayan həm vətənlərimizə, soydaşlarımıza. Qardaşlar, siz Rus xalqı ilə Rus dövlətini idarə edən bu şovinist təxəyyülü insanları qarışdırmayın. Bunu niyə deyirəm? Çünki bugün yenə mənə bir qardaşımızın, Şəki balasının çıxışını göndəriblər. Onu da təqdim edeyim, sonra davam edək. Hər kəs salamlayıram, bir video qoydum və öz fikrimi bildirdim və gözümlə gördüyüm hadisələri görüb videonu qoydum ki, yəni millət xahiş elədim ki, eləməyin belə bir şey. Səsdə problem radio yoxdur, səs görüntü normaldır mı? Dünən deyəsən, səsdə problem olur, mənə sonra dedilər. Xahiş edirəm, mən bura bizim texniki köməkçilərimiz yazsınlar, səsdə və görüntü problem var yoxsa yox? Videonun səsi azacaq zəifdir yazırlar. Dünən videonun səsi deyəsən daha çox idi. Bugünlər səsi azırlar da nə deyim mən bir deyə oxu, bir deyə oxuma. Amma yazırlar ki, hər şey gözəldir, yaxşı, gözəl gününüz olsun, yetdik. Çünki siz Azərbaycanda yaxşı yerdə durmuşsunuz, millərlə insan başqa ölkədə körək pulu qazanır. Burada söhüş yazan şərəfsizlərə, beqirətlərə, anasını, bayisini, nəslini tanımayan peysələrə deyirəm. Kişisiz nömrəm var aşağıda. Elə qeyrətdə olansan nömrəmə yaz, cavabını verim sən. Biri yazıb oradan, harda, hardasan.
Mən Şəki şəhərindənəm, qardaş, Rusiyada yaşayıram, Kazan şəhərində. Nömrəm də var aşağıda. Qeyrətin, kişiliyin varsa yaz nömrəmə zəng elə. Söyüş yazan oğlan ilə oğlanlığını tanımır, özünü tanımır. Anasının bahisini tanımayan oğlandır. Burada söyüş yazan oğlan. Başa düşdün? Yaxşı oğlan söyüş söyməz. Kişi oğlan söyüş söyməz. Başa düşdün? Səndə olanın iddə də var. Şərəfsizə, beqeyrət. Anasının bahisini başa düşən, hörmətini bilən, vicdanını, namusunu bilən oğlan söyüş söyməz. Mən bura söyüş yazmadım. Mən haqqı deyirəm və olacağı və olanı deyirəm. İndi Putinin başı qarışıqdır. Başı açılsın bu işdən. Bunlar hamısı Ukrayna ilə Rusiya mehriban olacaqlar. Azərbaycanlı buradan toz kimi dağıdacaqlar. Sənə deyirəm ki, gündə buranı toz kimi dağıdırlar. Sizin rücbatınızdan, bəzi şərəfsizlərin rücbatından başa düşürsən, mən sözümü çatdırıram, fikrimi çatdırıram. Sizə görə bu boyda millət burada əzab çəkir. Yalana Ukrayna, Ukrayna yox, nə olar? Qarabağ müharibəsində Cidvananın yufkasının altına gizlənmişdin. İndi bir Ukraynanın dərdini çəkirsən. Müharibəyə getməyən şərəfsizə bax, indi bir Ukrayna deyir. Nə olub, hə? Vicdanın qeyrətin olsun, hə? Söyüş yazanlara deyirəm. Kişiliyiniz, vicdanınız varsa nömrəm var orada. Yığ sözünü dinən. Kişiliyin, vicdanın, qeyrətin varsa. Başa düşdün? Bura söyüş yazana deyirəm. Nə söyüş varsa 5 qatı, 100 qatını. Elə Rusiyada yaşayanlar. Başa düşdün? Kişi sizə rəh yazıram. Bu nə dəhə söyüş yazmışsınız? Mən nə istəmirəm Ukrayna qırılsın, nə Rusiyada adam qırılsın. Mən istəyirəm salamatçılıq olsun. Başa düşürsən burada millərlə insanlar var. Vicdansızlar. Sabah Putin hamısını çıxarsa Azərbaycanda iynəsindən yerə düşməz. Bir otaqlı evə 8-10 nəfər adam düşürür. Rusiyada o qədər millət yaşayır. Belə insan yaşayıb dolana bilmir Azərbaycanda. Millət Rusiyada işləyib Azərbaycanı saxlayır da millətin balasacından qırılır. Gəlib cəmaq bura 5-3 qəpik pul qazanmağa problem. Bəzən dostlarım deyir ki, bu məsələlərə fikir verməyək, amma yox dostlar. Bilərsiniz ki, Rusiyada yaşayan bu qardaşlarımız da bizim övladlarımız da bizim qardaşlarımız da bizim bazılarımız orada yaşayanlar. Onların narahatçılığını biz başa düşməliyik. Və biz bu məsələdə onlara kömək eləməliyik ki, onlar baş verənləri düzgün başa düşüb düzgün qərar qəbul etsinlər. Tarixdə olub belə şeylər. Tarixdə olub belə şeylər. Bilirsiniz ki, İkinci Dünya müharibəsi başlayanda Stalin əmri ilə Çeçenlər sürgün olub Qazaxıstana. O vaxt 400 ya 600 müxtəlif rəqəmlər deyirlər. 400-600 min Çeçen yollarda ölüb. Xəstəlikdən, aclıqdan, zülüm çəkirlər. Çox sonralar onlar, 53-cü ildən sonra geri qayıtmağa başladılar. Aqska türkləri köçürülüb. Kırım tatarları sürgün edilib. Niyə? O zaman Stalin belə qərara gəldi ki, bəzi xalqlar güya faşistlərə kömək edirlər deyə onları cəzalandırdı. Halbuki nə Çeçenlərin, nə Kırım tatarlarının faşizmə kömək eləməsi ilə bağlı heç bir fakt yoxdur. Təbii ki, hər bir xalqın içində satqın var. Azərbaycanda da olub, Ukraynada xalqlarda da olubdur, Ukraynalarda və Rusların özündə bilirsiniz ki, General Vlasov ordusu ilə bir yerdə keçib şeyin tərəfinə, Nemistlərin tərəfinə, Almanların tərəfinə. Bu demək deyil ki, deyəsən ki, Rus xalqı satqın, xalq olaraq satqındır, gəlin bunları köçürək. Və ağlasığın şey deyil ki, mənim şəxsən gəldiyim nəticə budur ki, bütün bunların baş verilməsində geç tez onsuz da xalqlar bunu başa düşəcəklər. Hansısa başqa üçüncü qüvvən əl olub. Mən Çeçen dostlarımızla bunu müzakirə eləmişəm. Məsələn, Çeçenlərin sürgün edilməsi, Stalinin belə bir qərara gəlməsi məhz ermənilərin yardımı ilə olub. Nikayanın təsiri ilə olub. Niyə biz bu qənaətə gəlmişik? Çünki tarixdə gözəl bilirlər. Çeçenlər oradan sürgün ediləndən sonra məhz həmin indi Çeçenlərin yaşadığı yerlərə ermənilərin köçülməsi ilə bağlı hərəkət başlayıb. O zaman sadəcə olaraq, yəni buna imkan verilməyib. Yəni nə proses diyanıbdır.
Çeçenleri sürgün elətdiriblər, onların yerlerini ermənilər zəbt eləmək deyiblər. Eyni proses gelib Kırım Tatarları ilə bağlı, Aska Türkləri ilə bağlı, Gürcistandan köçürüblər, yerlerine ermənilere yerleştirdiler. Bu subut edir ki, İkinci Dünya Müharibəsində Stalinin bəzi xalqlara münasibətini məhz ermənilər formalaşdırıbdır. Yoxsa sən bir millətin içərisində 2-3 nəfər satqına görə bütün millətə qarşı tədbir görə bilməzsən. Ne deyil mi bu? Ağlasağın bir şey deyil. Dostlar, Rusiyada yaşayan Azərbaycanlılar, qardaşlarım, indi bu cavan oğlan da Şəkili balasıdır, burada da salamlayıram, bağırma basıram. Ehtiyatlı olmaq lazımdır. Həmələ doğrudan da söz yazmaq kişi deyil. Oturup monitorun arxasında bir başkasında sözüm var. İradı bildirir, etirazı bildirir. Babam bu dəqiqə kim çıxış eləməkdə yazdımura, mən link atım, qoşulsun, sözün desin. Bir-birinizə qarşı xahiş edirəm sizdən. Belə nəzakətsiz davranış göstərməyin. Bir-birinizlə mehriban olun. Bu baş verən hadisə bir mənalı bizə münasibət tələb edir. Rusya'da yaşayan Azərbaycanlılar da Rus dövlətinin içərisində olan, milliyyətlə Rus olan, müharibənin əleyhinə olan insanlar kimi bir mövqe sərg edirlər. Burada pis nə var ki? Bu müharibə doğrudan da ədalətsiz müharibədir. Bu müharibədə Rusya haqsız tərəfdir. Bunu bütün mədəni dünya görür. Bu məsələdə Rusiyanı müdafiə eləmək, əksinə bizim millətin səviyyəsizliyindən xəbər verir. Bizi daha böyük dünyada ölmətdən sala bilər. Qardaşlar, mən başa düşürəm, siz nədən narahatsınız? Əvvəla bilərsiniz ki, heç bir vaxt bu döyüşdə Putin qalib gələ bilməyəcək. 100% əmin olası buna. Mümkün olan şey deyil bu. Bu rejim gedəcək, Putin rejimi. Onun yerinə gələn isə artıq dünya ilə ayaqlaşmaq üçün mütləq demokratik bir rejim qurmalıdır. Öyle bir rejim neysə, siz de çok rahat yaşayacaksınız. Evvelkinden de yaxşı qazanacaksınız, işine rahat olabilirmeyin. Əksinə siz özü de maraqlı olmalısınız ki, bu rejim dəyişsin. Bu rejim təhsilinə sizi orada, Rusiyada, Rus xalqın özünü sizler istimir ki, istismar edəmir ki. Azərbaycanın başına nə qədər müsibət açıbırlar bu rejim. Mənim qardaşlarım, bir şey başa düşün və bilin. Elə dəyərləri başvurun, pulun ölçüsü olmur. Mən burada pul qazanıram deyə. Haqqı danım, haqqı müdafiə eləməyin, bu yaxşı hərəkət deyil. Başa düşürük sizi. Amma siz də başa düşməlisiniz ki, Ukraynada yaşayan bugün öldürülən Azərbaycanlılar var. Bunun xəbəriniz var mı? O gün göstərmişdilər. Bir Azərbaycan əsrli bir nəfər Rus qoşunun içərisində tankından gəlirmiş, öldürüblər. Vaxtızda zəhəm qadırları. Hər iki tərəfdən ölən bizimkidir. Ama kim haklı, kim haksızdır? Yani insafınız olsun, bu meselede biraz obyektif yanaşmak lazımdır. Şimdi ben size təqdim edeceğim, Rusların özünün əsir düşen əskerlerinin böyle bir mətbuat konferansı olub dünən Ukraynada. Olduqca faydalı bir müsahibədir. Ona mütləq diqqətin qulağı açmaq lazımdır. Və sizden çok xahiş edirəm, mən dönə-dönə xahiş edirəm. Paylaşın, bəyənin, kanalımıza abunə olun, materiallara yayın. Bizim Rusya xalqı, Ukrayna xalqı qarşısında borcumuz var. Ukrayna xalqı qarşısında borcumuz var. Rus dövləti qarşısında borcumuz yoxdur. Rus dövlətinin bizə borcu var. Bu illər ərzində təbii sərvətlərimizi milyardlarla talib apardılar, əvəzsiz olaraq. Bizdən alıb erməni yedirdilər. Bizim torpağımızı alıb erməniyə verdilər. Nə tez unutdular. 48-50-ci illərdə 300 bindən çox, 400 bin muhtarı rəqəmlər deyirlər. Azərbaycan İravan türkünü gətirib töktülər. Milan Muğana, o İlan Məlliyyənin çöllərə, onların çox orada qırıldı, xəstədən öldü, malyariyadan, arıcıqdan, susluqdan. Həmin Rus dövlətidir. Ermənistan adlı dövləti quran Rusiyadır. Erməni xalqı ilə burada, Qafqazda, biz türkləri bir-birə düşmən edən Rusiya dövlətidir, Rusiya rejimidir. Rus xalqı başqa bir şeydir. Bax, merak ki, o çıxış tapsa, mən sənə təqdim edəcəm. Klişkonun bir məşhur müraciəti var.